videomuza geçmezden önce kanala abone olmağı unutmayın. Sizin desteğiniz bizim için önemlidir. Türkiye'de əsrin fəlakəti hesab olunan zəlzələnin baş verməsindən sonra Mədən Tədqiqatları və Araşdırmaları Mərkəzi tektonik qırılmaların ola biləcəyi ərazilərin xəritəsini hazırlayıb. Publika az xəbər verir ki, Mədən Tədqiqatları və Araşdırmaları Mərkəzinin xəritəsi 5,5 baldan yüksək ola biləcək zəlzələ ocaqlarını əhatə edir. Xəritəyə əsasən, Türkiyədə 5,5 baldan yüksək ola biləcək 485 zəlzələ ocağı var. Ümumilikdə 42 vilayət və 110 rayon aktiv qırılma xətlərinin üzərində yerləşir. Ağsaray, Aydın, Balıkəsir, Bolu, Burdur, Bursa, Bingöl, Dənizli, Əskişəhər, Ərzincan, Ərzurum, Hakkari, Hatay, İzmir, Qəhrəmanmaraş, Manisa, Konya, Kocaeli, Muqqa, Osmaniyə, Sakarya, Tokat kimi vilayətlər belə bölgələrdəndir. Videomuzu bəyəndinizsə, kanala abunə olmağı və videonu bəyənməyi unutmayın.